Astaranın Ucqar Miki kəndində yaşayan Fuad Salayev qızını məktəbə aparmaq üçün hər gün övladını boynuna alaraq evinin qarşısındakı çayı keçməli olurdu. Atanın bu vəziyyəti ictimailəşdirilərək böyük müzakirələrə səbəb oldu. Çayın içindən keçib məktəbə gedən ata və qızının köməyinə ordumuz çatdı. Artıq həmin çayın üzərində körpü salınıb. Bu, Azərbaycan ordusunun mühəndis istehkamçılarının dəstəyi ilə baş verib. Mən müraciət eləmişdim ki, istəmişdim, xahişim eləmişdim ki, mənim üçün 50-60 sandı elinliyində körpü qoysun, piyada keçidir. Şükür Allah, Allah bu Müdafiə Nazirinə razı olsun ki, onun tərəfindən 859-dan əvvəli hərbi hissənin heyəti tərəfindən gətirilir, bu körpü qoyuldu. Bundan əvvəl mən həmişə buradan çətinlik çəkirdim. Həmişə uşağımı Çinli alıb məktəbə vardım. Çox zülümlər gördüm. Sel olanda, daşqın olanda, su çox olanda mən Çinlə gəldim, uşağı burada keçirdim. Evdə olmayanda uşaq evdə qalırdı, məktəbə gedə bilmirdi. İndi bundan sonra burada uşaq rahat gedər. Yəni mənim daha fikrim qalmaz, ev üstə fikrim qalmaz, uşağım üstə fikrim qalmaz. Körpü qurmamışlar əvvəl mən burada, hətta nəinki uşağı keçirməyə, mən öz ərzağımı Çinimlə daşırdım. 50 kilolu meşe onu mən Çinimlə daşırdım. Çox əzab çəkirdi. Əvvəlləri atam məni Çinlə alıb keçirdirdi. Həmçinin ərzaqları da belində keçirdirdi. Artıq ərzaqları da məni də Çinlə keçirtməyəcək. Çünki artıq körpümüz var. Atam evdə olmayanda mən məktəbə gedə bilmirdim. Çünki keçə bilmirdim. Yüksək dağlıq ərazidə yerləşən sərt iqlimi olan Miki kəndindən axan çayın üzərində qısa müddətdə quraşdırılan körpünün uzunluğu 10,5 metrdir. Yeni körpü simvolik olaraq Aygünün adını daşıyır. Aygün və atası artıq bu körpüdən istifadə edib, rahatlıqla məktəbə gedib gələ biləcəklər. Qeyd edək ki, buna qədər qızını Çinində məktəbə aparıb gətirməli olan Fuad Salayevin özü də Miki kənd orta məktəbində texnologiya müəllimi işləyir. O, bu problemlə 2006-cı ildən çayın kənarında ev tikib, orada yaşamağa başladığı gündən üzləşmişdi. Artıq salınan Aygün körpüsü problemi kökündən həll elədi.